Cəmiyyətin və vətəndaş münasibətlərinin inkişafı ictimai birliyinin və Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin yardımı ilə həyata keçirdiyi dövlət xidmətlərinin göstərilməsində şəffaflığın artırılması və korrupsiya risklərinin aradan qaldırılmasına dəstək layihəsi çərçivəsində dəyirmi masa keçirilib. Tədbirdə Ədliyyə Nazirliyinin müxtəlif qurumlarının təmsilçiləri, QYT təmsilçiləri, kim nümayəndələri, ictimai xadimlər iştirak edir. Tədbirdə Konstitusiya Araşdırmalar Fondunun Prezidenti Əli Məhəmməd Nuriyev, Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentinin İcraçı Direktoru Aygün Əliyeva, Azərbaycan Respublikası Ədliyyə Naziri İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitova və Cəmiyyətin və Vətəndaş Münasibətlərinin İnkişafı İctimai Birliyinin sədri Əhməd Abbas Bəyli çıxış edərək layihə çərçivəsində görülən işlərdən danışıb. Ayda 600 dollar aboneliklə bu qanun. Daha sonra Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Ümid Mirzəyev də çıxış edib.